Jackpot bir qiymətə sizlərə Hyundai Veloster çıxır satışa. Bəli, rəsmi diller servisdən alınan ən full komplektasiya. Avtomobil tam möhtəşəm bir vəziyyətdədir. Bizdə təmiz maşınlar əlmiyandıya çıxır. Bizi takib etməyənlər mütləq takib edib səhifəni bəyənsinlər ki, təmiz maşınları ucuz qiymətə əldə edə bilsinlər. Ümumi şəkildə avtomobilimizi təqdim eləyək. Hyundai Veloster 2012-ci il 1.6 Dodge sadə motor, sadə korobka var bu qiymətə, Fəqan. Əlbəttə Yəni ki. bizdə elə bir qiymətlərə maşınlar çıxır ki, əlimyanda o demək deyil ki, problemli maşını ucuz qiymətə. Xeyr, təmiz maşınları əlimyanda axtarsa, gəlin bizdən əldə eləyin. Bax, salonu göstər. Qara salondur, üzünə bahalı çolla əvəzlənibdir. Panorama dam şüşə. Bax gördüyünüz kimi tam panorama lük, bahalı disklər, açarsız daxil olma, güzgülərin qatdalanması mövcuddur avtomobildə. Dediyimiz kimi sadə motor, sadə korobkadır. Start stop, multirol, böyük monitor, avtomobilin xadavoy motor korobkası əla bir vəziyyətdədir. Ayaqaltı işıqlarına kimi mövcuddur. Təkərlər dördü də yenidir. Bax təkərləri göstər. Lupa qaş faralarındadır. Velosterdə yəni hələm-hələm, yəni belə deyək də, ələ düşmür bu qiymətə. Bax tələsin, bazar dəyərinə baxa bilərsiniz, 15 minin üzərindədir. Söhbət rəsmi diller, sadə motor, sadə korobkadan gedir. Dodge mühərrik, cəmi 12.900 manata. Bazar dəyəri 15 min üzərindədir. Yenə də qeyd eləmişik, özünə təmiz maşın axtaranlar ucuz avtosalona yaxınlaşa bilərlər. Ünvanımız Köhnə Günəşli Mirtağı məscidinin yanı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kim də öz avtomobilini təcili satırsa həmişə demişik, real satış bizdədir. Gətirin avtomobilinizi bir gün içində sataq. Buyurun, xidmətinizdəyik.